21 Eylül 2023 yıl tarixində Bakı şəhərinin dəniz kənarında yerləşən istirahət mərkəzlərinin birində 4-14 yaş arası uşaqların Golden Kids Fashion uşaq moda yarışının final günü keçirilib. Final gününə tanınmış simalardan məşhur Qurtlar Vadisinin aktyoru Ərhan Ufuq, iki aşıq mahnısı ilə populyarlaşan Habil Əhmədov, aşıq olmuşam mahnısının ifaçısı Kazımcan, stilistlər, qonaqlar və media nümayəndələri iştirak ediblər. Layihəmizdə bu gün inşallah 39 iştirakçı yarışacaq. 39 iştirakçıdan 25-i qızdır, 14-ü isə oğlan. İnşallah ki bizim yarışmacılardan 4 qız, 4 oğlan qalib seçilsə birinci yerə çıxacaq. Və bizdə digər nominasiyalar, mükafat qalibləri də olacaq ki, onları da inşallah biz səhnəyə dəvət edəcəyik və mükafatlarını verəcəyik. Tədbirin aparıcıları Xəyalə Baratqızı və İltun Əhmədli öncə qonaqları salamlayaraq tədbiri açıq elan ediblər. Onlar öncə səhnəyə keçən müsabiqənin qalibi Mələk İdrisovanı dəvət edib. Daha sonra 39 nəfərdən ibarət 4-14 yaş arası uşaqlar sport geyimləri nümayiş etmək üçün səhnəyə dəvət olunublar. Onların geyim nümunələri auditoriya tərəfindən alqışlarla qarşılanıb və böyük marağa səbəb olub. Teşekkür ederim herkese. Organizasyonu yapan herkese buradan gerçekten teşekkür ederim. Organizasyon, yani tedbirimiz gerçekten çok güzel. Özellikle çocukların olması bir ayrı bir güzel. Çünkü çocuklar bizim her şeyimiz. Onlar bizim geleceğimiz. Geleceğimizi bizim yönlendirmemiz her zaman en güzeliydi. Ve bunu da bu layihayla gerçekleştirdiğine inanıyorum. Teşekkür ederim. Yarışmada Buta Band qrupunun üzvləri saksafon və digər musiqi alətlərində maraqlı musiqi növləri ifa ediblər. Daha sonra tədbirdə bir sıra qurumlar, eləcə də Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti Golden Kids Fashion tərəfindən təşəkkürnaməyə layiq görülmüşdür.
Bakıda Golden Kids Fashion Uşaq Moda Yarışının ziyafet giyimleri nümayiş olunub. Bu yarışmada da 4-14 yaş arası uşaqlar zövqlərini və öz məharətlərini göstərib. Həmçinin onlar yarışmada münsiflər heyəti tərəfindən ballara layiq görülüblər. Mən artıq 4-cü dəfədir bu tədbirdə iştirak edirəm. Elə iştirak elədiyim gündən bu yana da özümə düşən dəstəyi hər zaman verirəm uşaqlara, təşkilatçılara. Çünki Azərbaycan inkişaf edir və moda da Azərbaycanda inkişaf eləməlidir. Və modanı Azərbaycanda inkişaf elətdirmək istəyirlərsə, ən balaca yaşlarda, necə ki profesional futbolçuları balaca yaşdan, eləcə də uşaqları balaca yaşdan hazırlamaq lazımdır. Həm psixoloji, həm tərz baxımından, həm podiuma çıxış baxımından bir çox səbəblərə görə mən sırf bu tədbirləri dəstəkləyirəm. Əlimdən də nə dəstək gəlirsə həmişə verirəm. Uğurlar arzu edirəm. Hər zaman onların yanındayam. Tədbirdə Azəri Ateş rəqs qrupu maraqlı rəqs nümayiş etdirərək izləyicilərdə xoş ovqat yaradıb. Sonra yarışmanın müzik heyəti müğənni Habil Əhmədov iki aşıq mahnısını səsləndirib. Yarışmanın sonunda münsiflər heyəti 4-14 yaş arası uşaqların moda yarışına öz fikirlərini bildirib və Golden Kids Fashion moda yarışının qalibləri Elgün Mütəllimli 790 bal, Emil İsayev 780 bal, Uğur Mahmudov 730 bal, Vasif Yusifov 790 bal, Asiya Allahverdiyeva 700 bal, Zəhra Əzimova 700 bal, Nuray Haçlı 830 bal, Sara Həsənova 910 bal, Pərvin İsmailzadə 880 bal toplayaraq Golden Kids Fashion Uşaq Moda Yarışının qalibləri olublar. Sonda qaliblərə müxtəlif mükafat və sertifikatlar təqdim olunub. Onlarla xatirə fotoları çəkdirilib. Biz də Qəbələ Televiziyası adından qalibləri təbrik edib. Onlara uğurlar arz edirik. Aydan Həmidqızı, Mehdi Abbasov, Zümrüt Abidqızı, Qəbələ TV.